Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən Sumqayıt şəhəri Nəriman Nərimanov adına Mədəniyyət Mərkəzində növbəti əmək yarmarkası keçirilib. Keçirilən yarmarkanın məqsədi vətəndaşların məşğulluq probleminin aradan qaldırılmasına töhfə verməkdir. Əmək yarmarkasında 39-a yaxın müəssisə iştirak edib. Onlardan 10-u dövlət, 29-u isə qeyri-dövlət müəssisəsidir. Əmək yarmarkasında dövlət müəssisələrindən 204, qeyri-dövlət müəssisələrindən isə 234 vakant iş yeri təqdim olunub ki, onlardan 94 yer qulluqçu vəzifələri üzrə, 344 yer isə fəhlə peşələri üzrədir. Təqdim olunan bu müəssisələrdə minimum əmək haqqı 250 manat, maksimum isə 1000 manatdır. Vakant iş yerləri təklif edən müəssisələrin nümayəndələrinin də iştirak etdiyi yarmarkada işsiz və iş axtaran şəxslərə peşə bacarıqlarına, əmək vərdişlərinə və seçimlərinə uyğun vakant iş yerləri təqdim olunub. Sumqayıtın bugünkü gözəlliyi, inkişafı ilə də çox sevilirik. Bugün iş yarmarkasının keçirilməsi də doğrudan bizim Sumqayıtların hamısı ürəyindəndir. Yəqin ki, burada işsizlər hamısı ürəksiz işlərdə qalıb işləyəcək. Rəhmiyyə Hüseynova, Dünya TV.